Sizden çok xahiş edirəm, kömək edin bu ailəyə, dəstək olun bu ailəyə. Vallahi biz gəldik bu ailənin vəziyyətini gördük, yaşayışını gördük. Bu ailənin yaşayışı çox acınacaqlı durumdadır. 3 oğul uşağı, bir ata, bir ana, bir otaqda yaşayırlar. Çox xahiş edirəm Azərbaycan xalqından, çox ziyalılarımızdan. Kanalımıza müraciət edən Yeni Suraxanı qəsəbəsində kirayə qalan Müşfiq Yusufov bildirir ki, onun maddi məişət şəraiti çox acınacaqlı və bərbat haldadır. Əlavə edir ki, bir il öncə onun sol qolu iflic olub və oğlu isə nitq qüsurlu və eyni zamanda isə eşitmə əngəllidir. Ata deyir ki, maddi durumu aşağı olduğundan dərman belə ala bilməyir. O kanalımız vasitəsilə imkanlı və xeyirsevər şəxslərə müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Abi, mən sizə üzümü tutub sizdən dəstək istəyirəm, sizdən kömək istəyirəm bu ailəyə. Bu ailənin bu evladı həm qüsurludur, həm danışa bilmir. Eşitmə qabiliyyəti zəifdir, ata paraliz vurubdur, qolu işləmir, bir ildir bu ailə bu vəziyyətdə yaşayır, kiraya yaşayır, özlərinin yaşayışı yoxdur. Mən özümü tuturam buradan Məşədi, Həci, Kərbəlayı qardaşlarımıza, bacılarımıza. Sizdən çox xahiş edirəm, bu ailəyə dəstək olun. Bu ailənin övladının haradasa müalicə alsa, bəlkə də danışma ehtimalı var da. Eşitmə ehtimalı var, danışma ehtimalı var. Bu qardaşın özünün haradasa 1500 manat xərci var. Həkim 1500 manat pul istəyir. Əlim göstər. Əli açılmır, əli işləmir. Bir il bundan qabaq paraliz vurur. 1500 manat ehtiyacı var ki, o ailənin başçısının əli düzəlməyi. Yəni, Allaha qurban olum. Allahın qəzasıdır. Sizdən çox xahiş edirəm, kömək edin bu ailəyə, dəstək olun bu ailəyə. Valla biz gəldik bu ailənin vəziyyətini gördük, yaşayışını gördük. Bu ailənin yaşayışı çox acınacaqlı durumdadır. 3 oğul uşağı, bir ata, bir ana, bir otaqda yaşayırlar. Çox xahiş edirəm Azərbaycan xalqından, çox ziyalılarımızdan, Məşədilərdən, Kərbəlayilərdən, Həcilərdən, imkanlı qardaşlardan xahiş edirəm bu ailəyə dəstək olun. Xahiş edirəm, imkanlı olan şəxslər bizə kömək eləsin bu oğlum üçün, bir müalicəsi üçün biraz yardım eləsinlər. Ailənin hamamı, bu ailənin yaşayışı budur. Hamam buradadır, burada. Bu ailənin hamamı buradadır. Vannada çimizdirlər uşağı. Kiraya qaldığı yerdir.